Salam əziz dostlar, ilk öncə sizi təbrik eləmək istəyirəm. Bu 28 maydır, müstəqil günümüz deyil. Necə belə gözəl bayramlara çıxar. Bugün də bundan başqa bizim çempionatın sonuncu turudur. Bugün bu arenada, Azərbaycan arenada Qarabağ Turanla oynayacaq. Biz inşallah bu qarşılaşmanı sizə göstərəcəyik. Ondan sonra da tərtib etmək mərasimi, ümumiyyətlə bütün nə baş verəcək, biz onu hamısını göstərəcəyik. Odur ki, bizlə qalın, çox maraqlı olacaq. Və bəli, dostlar, deməli 3-1 bitib oyunumuz. Musa Qurbanlı bu qapıya axırıncı qolu vurdu. Çempionatın axırıncı qolu demək olar ona. İndi birazdan biz meydançaya çıxacağıq. Tərtib etmə mərasimə də yaxından izləyəcəyik. Odur ki, bizlə qalın. Ay, salam aleykum! Depoş! Depoş! Damı! Sey! Mana! Ay, sağ! Subi! Yes! Roma, see you, my bro. Speak. Speak, bro. Hello, Roma. Hello, my dear Gaba family. Congratulations, champion. We are the best. Bravo, bravo, guys. Speak, bro. Speak a little bit, bro. Thank you, Mr. Roma. Thank you. Thank you. Speak, bro. Little bit. GoPro. GoPro. Yes. This is your new job. Huh? Your new job. Yes, bro. Bravo. Hey, speak, bro. You want to speak or not? No? We have no contact. Ah, okay. Hey, my friend. Hey, speak a little bit, bro. Roma is the best. Hey, my friend. Yes, champion. Champion, champion. Bravo, bravo, bravo. Life. Speak, bro, little bit. Ai, sabe? Ai, sabe?
Ələzi Dostov, Vuzelama Medianı izləyirsiniz. Hal-hazırda 2022-2023 Azərbaycan Premier Liqasında mükafatlanma mərasimi keçirir və Neftçi klubu bu il 3-cü yerin sahibidir və onlara, məşqçi heyətinə, futbolçulara bürünc medallar təqdim olunur. Qarşımızda çempionatın ikinci yerdə bitirən yəni bombardiridir, Musa Qurbanlıdır. Musa, necə dəyərləndirərdin bu çempionatı sənin üçün? Qarabağ üçün, sənin üçün? Həm mənim üçün, həm Qarabağ üçün çox yaxşı dəyərləndirirəm. Çempion oldu, çox şükürlər olsun Allah'a. Həm də Avropa qruplarda layiqincə mübarizə apardıq. Artıq ikinci ildə ard-arda play-off-a yüksəldik, qruptan çıxa bildik. Düz istəyərdik ki, daha irəli gedə bilək, mərhələlər atlaya bilək, amma şükür Allah'a qismət hələ ki belə alındı. İnşallah çalışacağıq artıq gələn ildən daha çox irəliləyək. Yəni özüm üçün də pis dəyərləndirməzdim. Yəni ən azından bu il birinci dəfədir ki, mən bu qədər çox oyunlarda iştirak edirdim. Komandaya çempionluqda daha çox köməyim oldu, payım oldu. Bu mənim üçün çox xoş oldu. Amma bununla kifayətlənmək fikrim yoxdur. Yəni heç vaxt öz oyunumdan razı qalmaq xoşlamıram. İnşallah çalışacağam ki, daha da irəliyim. Oyunumu daha da təkmilləşdirim hər oyunda. Yəni komanda yoldaşı olduğunuzun bir top fərqi ilə belə inşallah növbəti il ümidvarıq ki, çox belə deyək 30 qolu aşırasan inşallah. Amma mən deməzdim ki, mən 30-um. Yəni burada məncə ikimiz də qazandıq. Həm əsas odur ki, komandamıza qazandırdıq. İkimiz də bu qollarla komandamızın çempionluğunda böyük pay sahibi olduq. Ona görə ikimiz də qazandıq. Mən deməzdim ki, uçsun. Çünki Ramilin qazanmağına da mən sevinirəm. Çox sağ ol. Təbrik edirəm bir də. Sağ ol, sağ ol. Komanda heyətimizə, komandamıza, azarkeşlərimizə bu il daha çətin oldu bizə çempionluq, amma daha vacib çempionluqdan biri idi. Çünki qeribimizin formatı dəyişirdi. Artıq bazada bütün bayraqların belə deyim, formatı dəyişir. Ona görə vacib idi. Düşünürəm, əldə elədik. Çətin də olsa bunu bacardıq. Bütün hər kəsə təşəkkürümü bildirirəm, minnətdaram. Xüsusilə də bu il əziyyət çəkən komanda heyətimizə, komanda yoldaşlarıma, həkimlərə, stadiona baxanlara, nə bilim, klubda hər daim əziyyət olan bütün İşçi yoldaşlarıma, komanda yoldaşlarıma təşəkkür edirəm. Bizə Qarabağa ən çətin, ən güclü mərhələsi başlayır. Çempionlar Liqası uğrunda yenidən mərhələlər oyunları başlayır. Bu haqda fikirlərim var. Vəd vermək və yaxud da nələrdənsə danışmaq biraz tezdir. Çünki hələ nəyin olacağını bilmirik. Yığışdıqdan sonra iyunun ayının 10-undan artıq komanda məşqlərə başlayacaq. Ondan sonra müəyyən nələrsə demək olar. Çünki hələ hansı komanda ilə hansı işlər görəcəyimiz haqqında yəqin ki, mən plan qurmamışam, yəqin komandanın baş mühəndisi qurub. Ona görə indidən danışmaq istəmirəm, hələ ki əyləncə vaxtıdır, hələ ki istirahət eləməliyik, sonra yenə də vaxt olacaq bu haqda düşünməliyik. Təbrik edirik, bir daha uğurlar sənə. Как прошел сезон? Поздравления с бомбардистским, то есть успехом. Спасибо. Сезон такой, да. Могли получше, конечно. Хотелось бы в Еврокубках пойти подальше. Можно больше было сделать. Но альхамдулиллях, все, что имеем, то имеем. Выиграли чемпионат. Отлично. Все, спасибо, поздравляем. Поздравляем с чемпионством. Какие планы на следующий сезон? Спасибо большое. Поздравляю всех наших болельщиков, всех,
кто переживал за нас этот сезон. Большая радость для нас, тяжелый был сезон. Планы, как обычно, сейчас хотим отдохнуть, порадоваться. Небольшой отпуск у нас есть. Вот, и постараемся, как обычно, ставим максимальные задачи, попасть в групповой этап. Вот, и хотим сейчас переосмыслить, есть над чем поработать, есть над чем подумать. Были ошибки в этом сезоне тоже, нужно их устранять. Были в шаге от Лиги Чемпионов тоже. Какие-то моменты нужно тоже извлекать из этого пользу. И постараемся порадовать также в следующем году болельщиков всех. Иншаллах. Очень надеемся, что удачно сыграем в следующий сезон. Çok sağ olun, teşekkür ederim. İlklərlə dolu bir mövsüm oldu mənim üçün, deyirdim. Çempionlar Liqasının və Avropa Liqanın qrupunda oynama şansı qazandım. Düşünürəm ki, çox yaxşı bir sezon və təcrübə oldu mənim üçün və daha yaxşı olmaq üçün də gələn sezon maksimum çalışacağım. Qarabağa bu mövsüm ən çox çətinliyi yaradan komanda hansıydı? Ən çox çətinliyi yaradan komanda düşünürəm ki, Freiburg komandasıydı. Amma onlara qarşı da kifayət qədər yaxşı mübarizə apardığımızı düşünürəm. Gələn mövsüm üçün planlar nədən ibarətdir? Gələn mövsüm də Çempionlar Liqasından başlayacaq və minimum hədəfimiz qruplara düşmək olmalıdır deyə düşünürəm. Bunun üçün əlimizdən gələni edəcəyik. Поздравляем с чемпионством. Какие планы на следующий сезон? Спасибо, спасибо большое, иншаллах. Планы те же, цели те же, иншаллах. Это постараться в Еврокубках в групповой этап попасть, иншаллах. Сейчас вот скоро будет жеребьевка Лиги Чемпионов, то не знаю, соперников, наверное, смотрели там каких-то. Какие вот самые такие удобные соперники будут в первом раунде? Потому что в прошлом году очень сильные соперники сразу попали. В этом году, надеемся, будет успешно. Там не угадаешь, да, там каждая команда чемпион своей страны, там я, даже невозможно, так сказать, где-то там слабое. Слабых не бывает, там это Лига Чемпионов, поэтому она Лига Чемпионов называется. Даже не думаю о том, кто попадется, как попадется, будем играть, будем биться. Thank you.
speak, bro, please. Oh, Omenore, wait. Waiting, Romão, Mr. Romão. Let's go, Medina!